yani kolejde benim sınıfımda okumuştu. Sizin konservatoriya, milli konservatoriya daxil olsun. Ancak ki o sebepler yüzünden yani gelmedi. Ama çok güzel bir sese malik olan bir istedadlı bir genç idi. Gelmedi. Yani belirleri olur. O siz dediğiniz kimi yani asan bir yol seçirlər. O yola gedirlər. Yani ki ben bayağı qeyd elədim ki benim tanınmış tələbə yoldaşlarımdan da var ki yani ki onlar bilirsiniz muğam çok çətin bir sənətdir. Çok ciddi bir sənətdir. Yani bunda her adamın işi deyir ki sona kadar tab getirsin. Həqiqətən. Yani ama ki mən size bir şey deyim ki mən 20 ilə yaxındır peşəkar səhnə deyəm. Yani xarici qastrollarımızda yani burada xarici tamaşaçının neyle bunları təəccübləndirmək olar? Bizim xalq musiqimizdən, muğamımızdan. Yani mən dəfələrlə Avropa tamaşaçısı karşısında üçlüyle, tarla, kamanla çıxışlar etmişəm. Yani her dəfə o çıxışlardan sonra bunların alqışını görmüşəm. Onların necə bu musiqiyə, bu muğama, xalq musiqisinə mən marağını görmüşəm. Ona görə də yani istemezdim ki yani her o istedadı olan yani elbette ki şimdi ben deyirəm ki benim uşaqlıqdan xəmrim xalq musiqisiyle muğamla Qarabağ bülbüllərində gəlim ben burada ben yetişmişim yani elbette ki yaxşı eğer gələcəkdə muğam ifaçısı olmaq istəyirsə yani ki bunlara zəhmət çəkmək lazımdır. Ya zəhmət çəkdikcə ona kömək etmək lazımdır. Bilirsiniz, zəhmət çəkmək. Mütləq zəhmət çəkmək lazımdır. Zəhmətsiz heç nə olmur. İndi hal-hazırda reklamları izləyək. Reklamlardan sonra biz yenə də sizinləyik. Siz də bizimlə olun. Ənlərdən danışırıq, muğamımızdan danışırıq, milli dəyərimizdən, sərvətimizdən danışırıq ki, onları gələcək nəslimizə necə ötürmək lazımdır və buna görə biz nə etməliyik. Və ümumiyyətlə son zamanlar gənc müğənnilər arasında keyfiyyətsiz musiqi oxuyanları ləğv veriblər. Yəni onu söyləmək istəməzdim. Bunu aradan götürmək üçün, yəni keyfiyyətsiz musiqini sayını heç olmasa azaldı, milli dəyərimiz olan muğamı daha da artırmaq üçün nə etmək lazımdır? Əsasən bunun... Yəni daha dəqiq desə peşəkar musiqini. Peşəkar musiqini, bəli. Həmin o ara musiqaları, musiqiləri yığışdırmaq üçün əvvəl birinci mətbuat bu işlə məşğul olmalıdır, televiziya kanalları məşğul olmalıdır. Çünki nə görə? Xalq hardan tanıyır ki, bu kimsə ara musiqiləri olur. Demək, bunlar hamısı efirdə gedir. Ona görə də bütün televiziya kanalları bu barədə, məsələn, ciddi yanaşmalıdır və belə oxuyanları səhniyə buraxmamalıdır. Ona görə ki, onlar elə bir mahnılar oxuyurlar. Siz inanın ki, mən 50 ildir sənətdəyəm, özüm musiqiyə qulaq asıram, başa düşmürəm ki, bu mahnı nədir. Yadımda da qalmış, bilməm ki, nə mahnıdır. Ona görə ki, hər bir mahnı oxuduqsan, bizim Azərbaycan muğamımız orada yoxdursa, biz ona mahnı deyə bilmərik. Hansı baxırsan, köhnə mahnılar yazılan Tofiq Quliyevin, Cangir Cangirovun mahnıları, Hacı Xəmməmmədovun mahnıları, hansına baxırsan, onların mahnıların içində bizim muğamlar canlanır. Kim oxursa oxusun, görsün, hamı onu sevir. Çox özür istəyirəm, bəli. Onların hər birisi artıq xalq mahnısına. Xalq mahnısına çevirir. Bəli, demək olar. Amma indi mahnı çıxıbdır. Oturursam, fikirlərsən ki, mahnı muğam üstündə yazılır. Bu mahnı hansı muğam üstündə də axtarıb tapamışsan. Ola bilsin, bu 8-ci muğam yaradıblar o bəstəkarlar. Mən onu bilmirəm. 7 əsas muğamımız var. Bu muğamların da hamısı, deməli, bizim insanların xarakteridir. Bizim rəngimizdir. Bütün möcüzələr də Allahın yaratdığı möcüzələrdir. Biz onlara hörmətlə yanaşmalıyıq. Bəstəkarlar da indi o qədər bəstəkar çıxıb sayı yox, hesabı yox. Bəstəkar sanılır da 10 nəfər, 15 nəfər. Onun da mahnıları düz neçə illərdir bugünə qədər də hamısı davam etdirilir. Baxırsan, mahnı yazırım. Mən özüm də 3-4 dənə mahnım var. Valla inansız oturub qulasa mənim mahnıları başa düşmürəm. Yoldaşım musiqi müəllimi də deyir ki, bu nə mahnıdır? Biz oturub yadımıza saxlamırıq. Biz onu kimə təbliğ edirik? Ona görə də bizim musiqilərimizi başqa düşmənlərimiz götürürüz adlarına çıxardırlar. Ona görə biz onu qoruyub saxlasaq, bilinməlidir ki, bu mahnı hansı muğam üstündədir. Onu əgər tamaşaçı bunu başa düşürsə, onun mahnını yaşatmaq olar və onda uzun ömürlü olur. Və niyə ki, baxırsan, bugünə mahnı yazılır, sabah hamısı, heç bir ucu dəvdə döyülür. Ucu eşidilmir. Və Ayo xanım, bayaq qeyd etdiyimiz kimi dövlətimiz muğama, milli dəyərimiz olan muğama böyük yer verir, dəstək olur, belə deyil. Və bu yolda siz düşünürsünüz ki, bir neçə müddətdən sonra səviyyəli musiqinin sayı, ifaçıların sayına bu təsir göstərə biləcək gələcəkdir? Yəni,
yani artım baxımından. Yani bayağı musiqi bəli azalmır. Siz yetərincə muğama xalq musiqisinə yani son zamanlarda diqqət olduğu üçün yetərincə yer ayrılır. Yer ayrılığından başqa, oca üstünlüyü, muğam üstünlüyü, vara musiqiler oca yavaş-yavaş gedir. Yavaş-yavaş, ama... Həqiqi gedir sıradan. Nə görür zapis yerlərindəki o kaset satan səs yazma studiyalar. Oca artıq görürsən muğamlar işləyirsən. Ona görə ki, bu muğamın təbliğinlə, hamısı ondan rəli gəlir. Biz muğam eşitmirdik, inansın, ancaq ara musiqalar işləyirdik. Çox düzgün qeyd elədi ki, yəni ki, elə mahnılar yazılır ki, həqiqətən. Bəzən görürsün ki, elə bir, mən onlara müğənni valla deyə bilmərəm. Yəni ki, oxuyan da böyle çıxıb tanımırsan, filan kəs, familiyası filan kəs, mahnısı da özümün, sözleri de özümün, ne bileyim, musiqi de özümün, aranjiman hamısı. Ama baxırsan ki, valla olmaz belə. Yəni ki, indi belə bəstəkar bilirsiniz, bəstəkar olmaq üçün. Yəni, muğamı bilməlisən, sonra bəstəkar olmalısın. Muğamı bilməlisən, oxumalısan. Yəni ki, ama ki, valla elə bir asantı. Yəni ki, bunu da daha çox, mən deyim ki, sizə efirlərdə günahı mən görürəm. Televiziya kanallarında. Yəni gərək belə ifaçıları ümumiyyətlə ki buraxmasınlar, efirə buraxmasınlar. Yəni bunun da bir tərəfdə günahkarı özümüzük. Aydın da hal-hazırda telefon xəttində tamaşaçımız olmalıdır. Alo. Alo, salam. Biz sizi eşidirik. Adınızı söyləyin. Namızı salam verirəm. Başda Murad müəllim olmaqla Aydın xanımı da. Murad müəllim, biz sizi görməyə çox şadıq. Xanım çox gözəl. Adınızı söyləyərdiniz əvvəl. Adım Şərafət Ağdamdan. Buyurun Şərafət xanım. Murad müəllim, sizi görməyə çox şadıq. Mən sizi görəndə Ağdamdakı uşaqlıq illərimi xatırlayıram. Daha doğrusu siz mənim xatirələrimdəsiniz. Siz pionerlər evi, bütün pionerlər evinin bütün otaqları demək olar ki, mənim gözümün qarşısında canlanır. Sizin o barmaqlarınız piyanla dilləri üstündə. Həmişə mənim yadımda və necə deyirlər, mənə çox xoş təsir bağışlayır o xatirələr. İndiki uşaqları, şəxsən mən özüm də valideynəm. Yəni problemimiz demək olar ki, bu milli dəyərlərimizi, ənələrimizi yaşatmaqdır. Mənim çox arzumdur ki, oğlumu və qızımı da bu sahə üzrə qoyam, xalq musiqisinə məhəbbət yaradam. Sadəcə yaşadığımız yerdən asılı olaraq bu mümkün deyil, amma arzu ürəyimizdə hələ də qalır. O ki, qaldı ənələrin yaşatmağına, bu musiqiçilərin də üzərinə çox böyük məsuliyyət düşür bu sahədə. Bəli, hər bir kəsin üzərinə doğrudan da böyük məsuliyyət düşür. Təşəkkür edirik sizə zənginizə görə. İlk növbədə uşaq tərbiyəsi əlbəttə ki, evdən qaynaqlanır və musiqiyə, muğama, ailədə əgər varsa sevgi, uşaqda da istər-istəməz olmayacaq. Bəli, bəli, elə deyil.